Cəlabatda Bibioğlu dayıoğlu arasında baş verən mübahisə güllələnməklə nəticələnib. Hadisə rayonun Mikayılı kəndində baş verib. Kənd sakini Cavid Abdiyev yaxın qohumu Məhəmməd Abdullayevlə malqarı üstündə mübahisə edib. Mübahisənin yaranmasına səbəb Məhəmməd Abdullayevə məxsus malqaranın onun həyətyanı sahəsinə keçməsi olub. Cavid Abdiyev qohumuna iradını bildirdikdən sonra bir müddət sakitlik olsa da mübahisə axşam saatlarında yenidən başlayıb. Saat 21:00 radələrində kəndin dərə hissəsində qohumlar qarşı-qarşıya gəlib. Onlar arasında mübahisə daha da gərginləşib. Bu zaman Məhəmməd özü ilə gətirdiyi ov tüfəngi ilə Cavidin hər iki ayağından güllələyib. Cavid Abdiyev xəstəxanaya yerləşdirilib. Xəstə Abdiyev Cavid Aslanoğlu 1991-ci təvəllüddü. Ayın 5-də 20-sonlu radələrində Cəlilabad rayon mərkəzi xəstəxanasına hər iki aşağı ətrafının güllə yaralanması diaqnozu ilə daxil olmuşdu. Xəstəyə müayinə olunubdu. Hər iki aşağı ətrafın çoxsaylı qırma yaraları diaqnozu qoyulub. Xəstəyə cərrahi müdaxilə olunub. Hal-hazırda vəziyyəti stabildir. Cərrahiyyə şöbəsində müalicəsi davam etdirilir. Cavid Abdiyevə ov tüfəngi ilə xəsarət yetirməkdə şübhəli bilinən qonşusu və yaxın qohumu Məhəmməd Abdullayev müəyyən edilərək saxlanılıb. Faktla bağlı araşdırma davam etdirilir. İlkin Rızaev, Rövşən Almazoğlu, Orxan Aslan, APA TV.